Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu qeyri-üzvi birləşmələrin müxtəlif siniflər arasında genetik əlaqədir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İçərtə qeyd eləmək istərdim ki, mən bu video çəkdikdə məsələyə biraz daha fərqli yanaşmaq istədim, çünki indiyə qədər bizə ancaq genetik əlaqə sxemləri ümumi verilir və bu genetik əlaqə sxemləri çox zaman şagirdlər üçün çaşdırıcı ola bilər və çox da qəliz görünür. Və bir də bir şey qeyd eləyim ki, o genetik əlaqə sxemləri o cür yığcam veriləndə bəzi məqamları özündə ehtiva eləyə bilmir. Ona görə də mən öz hazırladığım video çarxda ayrı-ayrı müxtəlif siniflərin bir-birinə çevrilmə bilmə imkanlarını ayrı-ayrılıqda nəzərdən keçirib, ondan sonra ümumi genetik əlaqə sxemini təqdim etməyə çalışacağam. Ümid eləyirəm ki, faydalı və maraqlı bir video çarxı olacaq. Beləliklə biz başlayırıq. İlk öncə biz oksidləri götürürük. Oksidlərdən alınma biləcək müxtəlif birləşmələri necə ala bilərik? Bu reaksiyaların xüsusiyyətləri nələrdir? Bu reaksiyalar nə zaman gedir, nə zaman getmir? Bunları aydınlaşdıraq. İyons oksiddən oksid almaq lazımdır. Bilirsiniz ki, əgər oksid dəyişən valentli elementin oksidi isə, bu zaman onun aşağı oksidləşmə dərəcəsindən sahib oksidini yüksə oxidləşmə dərəcəsinə sahib oksidinini reduksiya etmək yolu ilə yeni oksidlər almaq mümkündür. Baxın, burada əsas şərt ondan ibarətdir ki, element olmalıdır bizdə Ee, değişken valentli ve değişken oksijen derecesine sahip. Eğer sabit valentli bir metal bizde varsa, biz bundan bu tür reaksiyalar gözlemliyoruz. Mesela kalsiyum oksidi, natrium natriyum qə ya da qalim monoksid olsun, yəni sabit valentli metal oksidlərindən ə, bu cür reaksiyalar biz gözləmirik. İndi isə ikinci hissəyə gedirik, oksidlərdən bəst maddələrin alınması. Bəli, çox nadir hallarda da olsa, bəzən biz oksidlərdən bəst maddə ala bilərik və xüsusilə Beketov sırasının, yəni metalların fəallıq sırasının sonunda yerləşən metallarda biz bu xüsusiyyəti müşahidə edə bilərik. Növbəti olaraq bizdə oksiddən əsasın alınması var. Reaksiya tənliyini görürsüz. Bilirsiniz ki, əsasən oksidlər su ilə reaksiyaya girdiyi zaman bizə əsaslar verir və burada məsələ onunla ibarət idi ki, bu yalnız qələvilər üçün doğrudur. Məsələn, qələvi olmayan əsasların su ilə reaksiyasından OH almaq mümkün deyil. Məsələn, aşağıda da biz göstərmişik, dəmir 2 oksid əsas xassəlidə, amma su ilə reaksiyaya girib dəmir 2 hidroksidi verə bilmir. Yəni bu da onun ə, nə zaman reaksiyanın gedəcəyinə, nə zaman getməyəcəyinə aid bir misal idi. İndi isə oksiddən turşu almağa baxaq. Əgər oksid turşu oksididsə, təbii ki, reaksiyayə girib bizə turşular verəcək. Amma bəzi turşu oksidlərimiz, xüsusilə suda həll olmayan oksidlər su ilə reaksiyayə girib öz turşularını əmələ gətirə bilmirlər. Bunu öyrənmişik və təbii ki, bunların turşuları dolayı yolla alınır. İndi is oksiddən duz almağın yollarına gəlin baxaq. Bilirsiniz ki, əsas oksidlərlə turşu oksidləri reaksiya girdiyi zaman bizə duzları verir. Bu aydındır. Bir də təbii ki, əsas oksidlər turşuların özləri ilə də reaksiya girib bizə duzları əmələ gətirə bilirlər. Və ən maraqlısı, ola bilər ki, duzun kimindəki oksid uçucudur və gələn oksid uçucu deyil. Yəni uçuculuq xassəsi bundan daha azdır və bu zaman həmin uçucu olmayan oksid uçucu olan oksidi usunun tərkibindən çıxarır və bu reaksiya haqqında da bilirsiz ki, bu reaksiya erintidə gedir. Deyə bu zaman götürülən oksidin uçucu olmaması xüsusilə vacibdir. Və bunu da qeyd etdikdən sonra oksidlərlə işimizi bitirək, gəlin keçək əsaslara. İndi görək əsaslardan hansı birləşmələri, hansı sinif birləşmələri almaq mümkündür. Əsaslardan ala biləcəyimiz birləşmələr bunlardır. Tənliklərlə tanış olaq. Əsasdan əsas almaq. Bilirsiniz ki, yəni suda həll olan əsaslara duzlarla təsir etdiyimiz zaman suda həll olmayan əsasları almaq mümkündür. Məsələn, sən burada alınan demir(2) hidroksid və alüminium hidroksid bilirsiniz ki suda həll olmayan əsaslardır və bunları almağın da ən yaxşı yolu suda həll olan əsaslara duzlarla təsir etməkdir. Sonra əsaslardan oksid ala biləcəyimiz variantlara baxaq. Gəlin. Bilirsiniz ki, orta aktiv metallar və passiv metalların hidroksidləri qızdırıldığı zaman parçalanır və müvafiq oksidləri verir. Amma aktiv metalların oksidlərində bu mümkün deyil. Və burada da qayda belədir ki, Beketov sırasında metalın fəallığı artdıqca, yəni metal öndə yerləşdikcə onun birləşməsinin, yəni onunla biri gətirdiyi hidroksid davamlılığı yüksəlir. Məsələn siz kalimol haşı və ya natrium haşı qızdıraraq parçalaya bilmirsiniz. Amma sıranın növbəti üzvlərində bu parçalanma mümkündür və sıranın sonuna doğru getdikcə bu parçalanma get-gedə asanlaşır. Yəni ordakilər adi şəraitdə belə, yəni çox enerji sərf etmədən belə parçalanıla bilən hidroksidlər əmələ gətirirlər aşağı doğru gedirik. Burada əsaslardan duzların alınmasından danışırıq. Əsaslardan duzlar almağın ə, ən yaxşı yolu, ən rahat yolu belədir. Onları amfoter xassəli metallarla təsir etməkdir. Amfoter xassəli elementlər haqqında və birləşmələr haqqında bilirsiniz ki, onlar su ilə Oksidlər reaksiya girməsə də, onlar həm turşularla, həm də qələvilərlə reaksiya girə bilmək imkanına sahiblər. Məsələn, burada biz natrium hidroksidi görürük. O sink metallə reaksiya girir, natrium sinkat dediyimiz həmin o birləşməni əmələ gətirir və hidrogen ayırır. Və digər başqa bir yol əsasdan duz almaq üçün həmin əsasla turşu ilə təsir etməkdir. Bəli, əsasla turşu ilə təsir etdiyimiz zaman duz alınır. Niyə alınır duz? Çünki reaksiyanın digər tərəfində biz zəif dissosiasiya edən maddə olan suyu görürük və suyun dolmaz səbəbindən bu reaksiya axıra qədər getmiş hesab olunur. Və bir də qeyri-adi reaksiyalardan biri bəzən qeyri-metallara qələvilərlə təsir etdiyimiz zaman, məsələn burada xlor misalında var. Bunun kükürt variantı da var. Siz bilirsiniz, bu reaksiyanı öyrənmisiniz. Və bu cür reaksiyalarda da biz qələvi ilə bəs maddənin iştirakından müxtəlif duzlar əldə edə bilərik. Növbəti slaydımızda bizi gözləyir turşulardan alınabilən birləşmələr. Turşulardan nə ala bilərik? Gördüyünüz kimi turşulardan turşu, duz və oksid ala bilərik. Gəlin başlayaq. Turşudan turşu almaq üçün müxtəlif reaksiyalar var. Turşudan turşu almaq üçün bilməliyik ki, bəzi qeyri-metalallar və bəzi metallar qatı turşularla və ümumiyyətlə müxtəlif xassəli turşularla reaksiya girdiyi zaman bizə tuş başqa turşuları verə bilər. Məsələn, burada misallarda mənim işarələdikləri məsəndə əmələ gələn turşuları göstərir. Burada 2 ədəd turşu əmələ gəlib bu reaksiyalardan və turşulardan oksid alınması. Burada qeyd etməliyik ki, turşular qızdırıldıqda parçalanır və özlərinə məxsus oksidləri bizə verirlər. Burada qayda odur ki, ə, çox zaman bu qaydaya görə bu reaksiyaları səhv yaza bilərik. Burada qayda odur ki, mərkəzi atomun valentliyi, yəni mərkəzi atom nədir? Fosfatdakı fosfor. Həmin mərkəzi atomun valentliyi alınan birləşmədəki fosforun valensliyi ilə və dolayısıyla oksləşmə dərəcəsi ilə eyni olmalıdır. Məsələn, çox zaman götürüb bura P2O3 yaza bilirsiz. Olmaz. P2O3 yaza bilməliyik. Çünki burada mərkəzi atomun valensliyi 5-dir deyə, alınan oksiddə də həmin valenslik qorunmalıdır. Və bu tərsi üçün də doğrudur. Yəni P2O5 su ilə daxil olanda reaksiyaya təbii ki mənə H3PO4 verməlidir və bu həmçinin əsaslar üçün də doğrudur. Məsələn, dəmir tutaq ki, OH2-dən parçalanmaz zamanı dəmir E, belə deyək də o alırsınız amma dəmir OH3-ün parçalanmasından dəmir kiO çalırsınız. Orada da yenə bu mərkəzi atom valensliyi məsələsi doğru olur. Yəni alınan birleşmədə və parçalanan birleşmədə bu valentliklər eyni olmalıdır. Növbəti reaksiyada mən misin qatı sulfat turşu ilə reaksiyasını göstərmişəm və bu da bizim turşudan oksid almağa aid başqa bir misalımızdır. Və turşudan duz almaq maraqlı reaksiyalardan bir də budur. Bilirsiniz ki, turşular əsaslarla reaksiya girdikləri zaman bizə duzlar verir. Bu hamımıza məlum olan bir şeydir. Və ə, amfoter metallar və gördüyünüz kimi onlar həm <coughs> daha doğrusu buradan amfoter metal demək biraz düzgün deyil, çünki ə, bu metallar ümumiyyətlə pasif metal deyillərsə sonsuz da turşudan hidrogen çıxışdırıb çıxara bilirlər və gördüyünüz kimi turşudan hidrogeni çıxararaq duzlar əmələ gətirə bilirlər. Və bu amfoter metal sinkdir. Başa əsaslarda gördünüz ki, bu həm də eyni şeyi əsaslarla da ə, apara bilər. Yəni o reaksiyada mümkündür. Bunu biz az öncə nəzərdən keçirdik. Və nəhayət, sulfat turşusu ilə barium xloridin reaksiyasından, yəni iki duzun reaksiyasından yeni duz və yeni turşu əmələ gələ bilər. Bu reaksiyada o halda gedir ki, alınan duz və ya alınan turşu ümumiyyətlə həllolmayan çöküntü olsun. Hə, bu halda bu reaksiyanı biz apara bilərik. Burada fikir verirsiz sizə, iki duz arasında reaksiyanın şərti də göstərilib. Alınan birləşmələrimizdən biri ya ə, çöküntü olmalıdır, ya zəif dissosiativ olmalıdır və ya orada qas alındığı olan birləşmə əmələ gəlməlidir. Əks halda nə baş verir? Əks halda məhlulda ümumiyyətlə dörd duzun qarışığı mövcud olur. Beləliklə duzlardan alınabilən birləşmələrə gəldik. Duzlardan nə ala bilərik? Duzlardan oksid ala bilərik, əsas ala bilərik, turşu ala bilərik, bir də başqa bir duz ala bilərik. Reaksiyalara baxaq. Duzlardan turşu, sorya, oksid almaq üçün duzları parçalaya bilərik. Bildiyiniz kimi duzlar parçalandığı zaman öz tərkiblərindəki oksidlərinə parçalanırlar. Bu reaksiyada görürsüz. Və duzlara ə, daha əz uçucu metal oks metal demək. Ümumiyyətlə oksidlərlə təsir etdiyimiz zaman bu zaman yeni duzlar və yeni oksid əmələ gələ bilər. Və nəhayət duzlardan əgər əsas almaq istəyiriksə bu zaman duza Ə, həll olan əsaslan təsir edirik və bu zaman əgər imkan varsa, həll olmayan əsas amələ gəlir və bununla da reaksiya başa çatmış hesab olunur. Məsələn, burada demir(OH)2 həll olmayan olduğu üçün bu reaksiya gedibdir. Və nəhayət, duzdan duzun alınması. Duzdan duzun alınmasının ən yaxşı yolu bir turşunun digər turşunu duzun tərkibindən çıxarmasıdır. Necə ki, Beketov arasında metallar bir-birlərini çıxarırlar. Ə, eləcə də biz Bilirik ki, turşuların müvəttəliyisırasında turşular da bir-birini çıxara bilirlər. Burada əsas məsələ oldu ki, çıxaran turşu içəridəki turşudan daha güclü və həmçinin daha az uçucu olmalıdı. Çünki qayda belə idi ki, burada güclü zəyfi çıxarır. Və nəhayət bəzən duzlar parçalanıb başqa duzlar əmələ gətirə bilər. Bu da çox rastlaşdığımız reaksiyalardan biridir. Və nəhayət duzun tərkibindəki metal başqa bir metalla əvəz oluna bilər. Bunun da qaydası var. Aktiv həmişə passivi çıxarır. Beketov sırasında əgər ə, duz su ilə ə, duz deməy, metal su ilə reaksiya girmirsə və aktivdirsə özündən passiv metalları su məhlulunda duzlarından sıxışdırıb çıxara bilər. Məsələn bizim misalımızda dəmir e, mis sulfattan misi sıkıştırıp çıkarıp bu da başka bir reaksiya olsun. Ve nihayet yine de iki düz arasında reaksiyadır. Burada gaydanı bilirsiniz. Burada e, kayda ondan ki çöküntü alındıkta bu reaksiyalar gelir. Mesela burada da kalsiyum karbonat çöküntü şeklinde alındığı için bu reaksiya baş vermiştir. Nihayetində geldik duzlardan turşu almağa. Duzlardan turşu almağı için bilmək lazımdı ki, yenə də yuxarıdakı gaydalar kimidir. bir turşu əgər az uçucudursa və qarşısındakı duzun tərkibindəki turşudan daha güclüdürsə, onu təbiəvi olaraq o birləşməsindən sıxışdırıb çıxarır. Məsələn, burada biz karbonat turşusunun sıxıştırılıb çıxarıldığını görürük. Niyə? Çünki karbonat turşusu asanlıqla karbon qazı və suya parçalandığı üçün, hidrat turşusu həm də ondan güclü olduğu üçün o onu oradan sıxışdırıb çıxarır. Və bu cür reaksiyalarda mən bir də qeyd edeyim ki, əsasən istifadə olunur sulfat turşusu və o halda sulfat turşusu istifadə olunmur ki, əmələ gələn turşu da biz redüksiyecilik xüsusiyyəti görürük. Əgər əmələ gələn ə, duz ə, turşuda redüksiyecilik varsa, bu zaman sulfat turşusu əvəzinə biz istifadə edəcəyik xlorid turşusunu. Buna aid də misallar dərsinizdə var idi. <coughs> İndi isə gəlin Genetik əlaqə sxeminin izahına daha dərinlənək. Baxın, burada bir genetik əlaqə sxemi var. Burada müxtəlif birləşmələr bir-birinə çevrilir. İlk öncə biraz qaranlıq qalır adamacaq, yəni burada nə baş verir? Amma reaksiyalar yazılandan sonra görürük ki, heç nə o qədər də qəliz deyilmiş. Baxırıq burada, görürük ki, metalla qeyri-metal reaksiya girir və duz əmələ gətirir. Bir reaksiyası hər də baş verir. Gördüyümüz kimi, bir reaksiyası orada baş verir, iki reaksiyası yuxarıda baş verir. Metal oksigen reaksiya verir və əsas oksidəmələ gətirir. Aşağıda gördüyünüz kimi üç reaksiyası baş verib. Qeyri-metal oxidi reaksiya girir tuş oksidi, əmələ gətirir və ə, oradan bir də aşağıda dörd reaksiyası baş verir. Kalsium oksidlə SO2 reaksiya girir, kalsin trikat əmələ gəlir. Burada iki haqqında bir şey qeyd etmək istəyirəm. Metal oksi oksigenlə reaksiya girdi, həm qəsəsi oksidəminə gətirdi deyə bir şey yoxdur. Çünki özünüz bilirsiniz ki, metal oksidləri valentliyi tərəfindən həm əsasi, həm amfoter, həm də tuş xassəli ola bilirlər. Bunu bizsizlər artıq öyrənmişik. Ona görə də bu ümumi bir qaydadır. Hansı ki bu tamamlayan bir qaydadır bunu da deyək. <coughs> Nəhayət tamam elirik. Burada bizdə başqa reaksiyalar var. Həmin reaksiyalara da nəzərdən keçirəndə A B C D Y ni sxem üzərinə yerləşdirməliyik. Buyurun, yerləşdirdi artıq. Asxemi deyir ki, əsas oksiddən əsas necə almaq olar? Reaksiya tənliyini görürsüz. Bxemi deyir ki, turşu oksidindən turşu necə almaq olar? Yenə də sxemi görürsüz. Ser reaksiyasında biz əsası o biri deyək də, əsasla ümumiyyətlə turşu arasında reaksiya aparıb və bu reaksiyanın nəticəsində alırıq duz. Və nəhayət də reaksiyasında biz turşu oksidinin əsas oksidlə, daha doğrusu əsasla reaksiyasını aparırıq və burdan da duz alırıq. Və yer reaksiyasında fikir verin istə bizdə əsas oksid var və bu turşu ilə reaksiya girir və duz əmələ gəlir. Və bu da qəliz görünən genetik əlaqə sxeminin reaksiyalarla izahıdır. Davam eləyirik və bizdə genetik əlaqə sxeminin izahı davam eləyir. Burada başqa bir genetik əlaqə sxemimiz var. Bu genetik əlaqə sxemi az öncəkinə oxşuyur. Keçidlər oxlarla göstərilir. Baxın, metal metal oksidə keçə bilər, metal oksid də asalsa keçə bilər və onlar arasında qaşıqlı keçid də mümkündür və nə zaman keçid ola bilər, nə zaman keçid ola bilmir artıq bunun haqqında biz öncəki sayırlarda danışmışıq, bunu artıq bilirsiz. Yəni həmişə bu doğru deyil. Doğru olma şərtləri hanslardır? Nə zaman baş verir, nə zaman baş vermir? Bunu da biz sizlə az öncə öyrəndik. Və nəhayət o tərəfdə nə var? Qeyri-metal turşu oksidi verir, qeyri-metal turşu oksidi verir ve turşu oksidi e, belediyeye çevrilir veya turşuya. Ə e, burdan da biz başqa e, sxemlər görürük. Məsələn, duzun alınmasını görürük. Görürük ki, burada maraqlı məqam odur ki, bütün bu reaksiyaların sonu gəlir duzla bitir. Məsələn, metalla turşunun reaksiyası duz verir ya da əsaslan qeyrimetalın reaksiyası duz verir. Yəni bu cür reaksiyaların axırı gəlir həmişə duzda bitir. Bir də kənar hissələrdəki oxlara da fikir verək. Metalla əsasın reaksiyası mümkündür və qeyrimetallarla da turşunun reaksiyası mümkündür. Bu da kənarlarda görünür. İndi isə başqa bir genetik əlaqə sxeminə baxaq, bununla da videomuzu yekunlaşdıraq. Burada isə biz daha qəlis, dırnaq arasında gəldik, çünki artıq hamsı bizim üçün gün kimi aydındır bu sxemlərin. Bir genetik əlaqə sxemi görürük. Belə böyük genetik əlaqə sxemləri görəndə mən həmişə deyirəm ki, ən aciz bənddən başlayın. Yəni ən aciz bəndi tapın, E, sxemə öyrənməyə oradan başlayıram. Məsələn, siz gəlib sxemi burda nöqtədən öyrənməyə başlasaz, təbii ki, sxemi öyrənib qutara bilməyəcəksiz. Və ya ortasından başlasaz, təbii ki, çətin gələcək. Sxemi ən aciz fərtdən başlamaq lazımdır öyrənməyə. Məsələn, metaldan və qeyri-metaldan. Hə, burdan öyrənməyə başlayanda artıq görürsüz ki, metalla qeyri-metal arasında reaksiya gedir, duz əmələ gəlir. Sxemdə burada verilib. Yəni bu reaksiya e, sxemi Bu genetik əlaqə sxemi digərlərindən ona görə asantdı deyirəm ki, reaksiyalar üzərində verilib. Baxın, fikir verirsinizmi? Burada metalla, tutaq ki, oksigen reaksiyaya girib, əsaslı oksid əmələ gətirəcək. Yuxarıda reaksiya bizim müşahidə edir. Mən necə ki, bayaq sxemi müşahidə edirdim reaksiyalarla, burada da eyni şəkildə həmin reaksiyalar müşahidə olunub, yəni artıq yazılıblar. Tutaq ki, əsaslı oksid su ilə reaksiyaya girdi və burdan əsas alındı. Və bu şəkildə müxtəlif reaksiyalar var. Siz özünüz bulara nəzərdən keçirin. Mən isə sizin üçün vacib olan başqa bir məqamı qeyd edeyim. Burada bizdə 2 termin istifadə olunur. Hidratlaşma var, əsas vacibi, bir də burada neytrallaşma var. Bu terminləri izah eləyək, onunla da videomuzu yügünləşdirək. Neytrallaşma ə, nədir? Əvvəl onu deyək. Deyirik ki, turşu ilə əsas arasında reaksiya gedirsə və duz və su əmələ gəlirsə, bu reaksiyaya deyirik neytrallaşma reaksiyası. Məsələn, bu qrafda yazılan reaksiya tipik bir Neitrallaşma reaksiyasıdır. Baxın burada əsas var və turşu var. Reaksiya girirlər, duz əmələ gətirirlər və su əmələ gətirirlər. Bu olur bir neitrallaşma reaksiyasıdır. Və ə, hidratlaşma nədir? Hidratlaşma əslində maddənin özünə suyu birləşdirməsidir. Burada fikir verirsinizsə özünüzə yazıb ki, +H2O, yəni bu hidratlaşmadır. Və bir də burada turşulaşma var. Turşulaşma ə, bir termin kimi yeni qəbul olunub. Yəni əvvələn turşulaşma anlaşılışı o qədər yaxından tanış değildim. Yeni verilən bir anlaşdı. Turşulaşma isə birləşmədə turşu xüsusiyyətinin əmələ gəlməsidir. Və çox maraqlıdır ki bu sxemdə əsaslı oksidin əmələ gəlməsində də turşulaşma kimi qeyd veriblər. Ola bilsin ki bu hansısa bir diqqətsizliyin nəticəsidir. Çünki əsaslı oksiddən biz belə deyək də heç vaxt ə, turşulaşma haqqında danışanda istifadə edə bilmərik. Bunu biz az öncə nəzərdən keçirmişdik artıq. Və nəhayət bütün bu sxemi nəzərdən keçirəndən sonra yenə də əmin oluruq ki, bu sxemin də son nöqtəsi, yəni bitdiyi yer duzdur. Bunu hardan görürük? Baxın, bütün oxlar sonda gəlir, duzda bitir. Baxırsınızmı? Yəni bütün oxlar axırda gəlir həmişə harda bitir? Duzda bitir. Bu sxemi də artıq nəzərdən keçirmək o qədər də çətin olmayacaq sizin üçün, çünki hər şey ə, üzərində yazılıb və aydın şəkildə təsvir olunub. Beləliklə mənim e, video izahım burada başa çatır. Videonu izlədikdən sonra mütləq şəkildə bəyənin ki, digər bu videoya ehtiyacı olan şəxslərə də bu video çata bilsin. Onlar da bu materiallardan faydalansınlar. Paylaşmaq öz işinizdir. Əgər e, ehtiyac hiss edirsinizsə paylaşın. Və nəhayət, aşağıda açıqlama bölməsində link var. Oradan daxil olursuz, quizinizi işləyirsiniz. Quiz nəticələri 80%-dən aşağıdırsa, qayıdıb video dərsimizi bir daha nəzərdən keçirdirsiniz. Və nəhayət, bizdə burada bir də rəy bölməsi var. Video ilə bağlı və ya e, mənimlə bağlı hansısa bir təklifləriniz, iradlarınız varsa, bunları da açıqlama bölməsində sizdən gözləyirəm, təbii ki, rəy bölməsində. Bəriliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.